Salam əziz və dəyərli internet tamaşaçıları. Bugün ulduzun qonağı çox gözəl bir insan, Amildir. Biz daha doğrusu mən sizə bir az qısa məlumat verim ki, biz Səlyandayıq və Səlyanda bilirsiniz ki, çox gözəl, istedadlı çalğıçılar məkanıdır bu Səlyan. Və Amillə nə üçün görüşəsi oldum? Çünki bu mənim verilişimin əsas səbəbkarı olan Elnur Kərimovun yaxın dostudur və çox məşhur bir ifaçıdır. Və mən istədim ki, Amillə siz də yaxından tanış olasınız, əziz internet tamaşaçıları ki, biləsiniz ki, papaq altında nə cür, nə istedadlı oğullar yetirir. Amil, bilirsən ki, indi internet bir neçə müddətdən sonra televiziyanı üstələyəcək və istərdim ki, sən internet vasitəsilə öz tamaşaçıları var, özün haqqıda biraz məlumat verirsən. Mən bilirəm ki, sən Ağdaş müəllimdən indi daha hal-hazırda işləyirsən. Amma biraz bərk danışmalısan, çünki gözün orada qatma qarşılığıdır. Bilirəm də toydan çıxmasan, yorulsan. Buyur, Amil, özünü təqdim elə və rahat ol, sərbəst ol, bərk danış. Mən Amil Manarov, Hüseyin oğlu. Səlyan rayonunda doğulub, boya başa qatmışam. Dördüncü sinifdə, yəni İbtidai sinifi rayonunda bir növəli orta məktəbdə olmuşam. Və sonra Resmət Necəsində gimnaziyasını təhsilini davam etmişim, orta təhsilini. Və orada Elnur qardaşımızla bir sinifdə olmuşam, Ülvi. Ülvi dostumuz. Oranı bitirmişəm. Və oradan sonra da İslam Rızaevi, oranlarız İslam Rızaevi, şu an o asırda çalışmışam. Sonra da bir sənətlə devam edin. Anlıq, sənəcə bugün sən efirlərdə yoxsun? Yoxsa sən elə belə rahat çalırsan, rahat formatda? Elə deməzdim. Pulumu götürürsən, gerirsən edə. Olur, onlar da olur. Amma efirdə olur. Yəni, resmi qarqar qəstərlə aşağı evlə işləyirəm hal-hazırda. Bugün 11-ci ildir təsadüf edir, 12-ci ildə kəsəyir. Mən Ağdaş müəllimə çalışıram bir yerdə. Və mütəmadə olaraq efirlərdə olurum. Daha çox Səlyanda olursan, yoxsa Bakıda? Bakıda da olur. Yəni, evin orada da var. Bəli, bəli. Bu günləri rayonla bütün dövlət tədbirləri iştirak edir. Burada gözəl bir ansamblımız var, müğadis müəllimətəl ansamblımız fəaliyyət göstərir. Bu tədbirləri burada yola veririk, yəni bütün nə vaxtı lazım olur. Və Ağdaş müəllimin də məclisləri olur, toy məclisləri təbii ki, və yaxud da tədbirlər olur, orada məşqlər olur. Xarici ölkələrdə çox olmuşsan? Olmuşum, yəni Ağdaş müəllimin olmuşum. Və 2011-ci ildə ilk dəfə efirə gedmişdi. Virtuoz yarışması, instrument tatlı yarışmalar idi. Mən o yarışma iştirakçısı olmuşdum. 4-cü yerə kimi gəlib çıxmışdım. Səs yığmaq məlisəsi var idi. Amil, gəl indi onda çox danışmayaq. Bir sən həm də səsküy var. Bəlkə gözəl ifa eləyəsən və bu ömürlük bizim internet saytımızda qalacaq və hər zaman illər keçəcək, sən o saytı açacaqsan, özünü görəcəksən və mən də çalışacam ki, bunu paylaşdırım bütün insanlara. Bəlkə də bu yunanda sən, bəlkə də uğur məşhur olacaqsan, mən də sənin sahibi məşhur olacaq. Buyur. Nə istəyirsən ifa eləyəm? Mən özür istəyirəm, bu elektron alət deyil. Bu yəni açıqlıq dördə bu soyuna. Ha, fərqi yox. Bu səsi belə davam etsin, aç çıxsın. Malav, sən də bağlı.
Çok sağ ol Amir. Ben son sözümü isterdim tamaşaçılar diyese. Yergin ki Facebook sayfasında oturursan. Buyur Facebook tamaşaçılar ve öz arzularını bildir. Ve ben sana bugün dostluk göndereceğim ki sen de öz sayfanda paylaşırsan bunu. Bütün ümumiyyətlə yani hamıya xoşbəxtlik arzu edirəm və dostlarıma da əlaqəsiz həmişə şadlıq arzu edirəm. Yəni biz musiqiçilərin həmişə arzusu toy olsun, büsat olsun, arzularımız həmişə olur. Təbii yani olur, kədərli anlar da olur. Hamıya mən xoşbəxtlik arzu edirəm. Həmişə firavan, şad, mehriban olsun. Çox sağ ol abi, çox sağ ol ki sən varsan və çox sağ ol ki sən razılıq verdin bu verişə gəldin. Çox sağ ol. Sağ olun əziz tamaşaçılar, gələn görüşlərə dək. İyi olmalı olsun.